qalib olmağa tələsən, zəfər zirvəmizə aparan yolla addımlamaq istəyən gənclərimiz artıq yarışmağa hazırdılar. Vaxt keçsin. Vaxt getdi. Belə suallar olanda və iştirakçı deyəndə ki, vaxt keçsin, mən təəccübləndirəm. Çünki sadəcə olaraq tələffüz eləmək lazımdır. Maraqlarım əsasən kompüterdə proqramlaşdırma öyrənmək və xarici dil öyrənməkdir. Xarici dil öyrənmək. Yəni, mən əslində ingiliscə təhsil alıram. İndi hal-hazırda istəyirəm rus dilini öyrənim. Maraqlarım belədir. İngilis diliniz yaxşıdır yəqin. Bəli, bəli. Nəriman tarixdən üçüncü sual. Versiyam yoxdur. Versiyanız yoxdur? Fikrimcə Şəmşəddir Sultanlıq. Niyə dostunuz bilirsiniz, yox? Həyəcandan yadımdan da çıxmış olub. Həyəcandan? Həyəcandan. Dövlət İmtihan Mərkəzinin təşkil etdiyi yaz qəbul imtihanında 690 bal toplayaraq Adam Universitetinin İqtisadiyyat Fakültəsinə daxil olmuşam. Hazırda birinci kurs tələbəsiyəm. Əsas məşğuliyyətlərim tarixlə maraqlanmaq, film izləmək, rəsimlə maraqlanmaq və intellektual oyunlarla maraqlanmaq. Dayı Sokratın gözəl bir fikri var. O deyib, kim ki bilir, axtarmasına ehtiyac yoxdur. Çünki o artıq bilir. Amma kim ki bilmir, onun da axtarması mümkün deyil. Çünki nə axtardığını bilmir. Əziz gənclər, həyatda nə axtardığınızı mütləq bilməliyik. Əks halda heç nə nail ola bilmərik.